Şəfalı Həyat, Coffee and Healthy Food'un baş sponsorluğu, həkim-stomatoloq Məmməd Əsədovun xüsusi sponsorluğu, Rabitəli Nitq Reabilitasiya Mərkəzinin sponsorluğu ilə başladı. Salam mənim əzizlərim, xoş gördük. Yenə də hər zaman olduğu kimi ARB kanalında hər bazar günü saat 2-də Şəfalı Həyat sizinlədir. Təbii ki, bizim verilişimizin əsas mövzusu nədir? İnsanları maarifləndirmək, gözəl ifalar, gözəl mövzular və təbii ki, fərqli-fərqli qonaqları burada dəvət edirik mütəmadi. Onu da nəzərinizə çatdırım ki, keçən efirlərdə də demişdim, hansı mövzularda, hansı qonaqları, hansı mütəxəssisləri məhz burada görmək istəyirsinizsə, o zaman əlaqə nömrəmizə və ya mənim Instagram səhifəmə yazın, biz onu mütləq şəkildə burada açıqlayaq. Əlaqə nömrəmiz 051 819 99 99. Təbii ki, hər zaman olduğu kimi bugün də Şəfalı Həyat sizin yanınıza əli dolu gəlib, maraqlı mövzularla, maraqlı qonaqlarla və gözəl ifalarla. İstəyirəm, vaxtı itirmədən elə keçim qonaqlarımızı təqdim edin və əsas mövzumuza keçək. Odur ki, hamınız diqqətiniz bizdə olsun, yenə də Şəfalı Həyat sizinlədir. İndi isə istəyirəm bizim qonaqlarımızı təqdim edim. Bugün studiyamızın qonağı Kimberly Clark şirkətinin Azərbaycan və Türkmenistan üzrə regional meneceri Rafiq Ləzgiyevdir. Xoş gəlmişsiniz Rafiq bəy. Necəsiz? Xoş gördük. Təşəkkür edirəm. Buyurun, əyləşin. Mən istəyirəm növbəti qonaqları da sizin icazənizlə təqdim edim və ondan sonra keçək maraqlı mövzumuzu açıqlayaq. Və vaxtı itirmədən istəyirəm növbəti qonağımızı da təqdim edim. Bugün studiyamızın qonağı Rabitəli Nitq Reabilitasiya Mərkəzinin rəhbəri İlahə Rzaxanovadır. Xoş gördük İlahə xanım, necəsiz? Xoş gördük. Xoş gördük. Buyurun, əyləşin. Biz keçən efirlərdə də İlahə xanımla müxtəlif mövzuları açıqlamışdıq. Elə bugün də düşündüm ki, İlahə xanımın faydalı məsləhətləri, bilgiləri burada sizinlə paylaşsaq daha yaxşı olar. Və təbii ki, hər zaman olduğu kimi, əgər Şəfalı Həyat sizinlədir, Şəfalı Həyatın faydalı məsləhətlərindən, gözəl reseptlərindən bərabər eyni zamanda gözəl ifadə olmalıdır. Hansı ki, insanın ruhuna, qulağına, insanın ümumiyyətlə ruhunu təzələndirən gözəl ifalar. Elə bu gözəl ifalarla bugün studiyamızın qonağı müğənnimiz Leyla Ramazanovadır. Xoş gördük Leyla xanım. Necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Salamlayıram sizi. Hər zaman olduğu kimi gözəlsiniz. Təşəkkür edirəm. Buyurun, əyləşin, maşallah. Onu da deyim ki, Leyla xanım bu yaxınlardan ana oldu ikinci dəfə və hətta yaş yarımlıq o balaca gözəl qızını evdə qoyub bugün bizim studiyamıza gəlib ki, mütləq şəkildə o gözəl ifasını bugün bizim əziz tamaşaçılarımızla paylaşsın və əgər belə deyək, bugün bizim studiyamızda müğənnimiz var, mütəxəssisimiz var, qonağımız var və təbii ki, mənim əziz dostum, illərcə mənim dostum olan bizim gözəl aparıcımız, jurnalistkamız deyim, necə onu desəm az olar, mənim əzizim Zəhra xanım Quliyeva bugün studiyamızın qonağıdır. Xoş gördük Zəhra xanım. Necəsiz? Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Əyləşin. Birazdan mövzumuza keçəcəyik və istəyirəm bütün qonaqlarımı elə buradan salamını, xoş gəlmişsiniz. Bəli, və bugün Şəfalı Həyat yenə də efirdədir və istəyirəm, mən hər zaman deyirəm ki, biz çox az vaxtımız var və bu bir saat ərzində istəyirik o qədər məlumat verək. Həm ifalar, həm məsləhətlər, həm qonaqlarımızı təqdim edək və təbii ki, bugün mənim də bir faydalı reseptim olacaq. Qış mövsümündə məhz immuniteti artırır, insana tonus verir, əhval-ruhiyyəsini gözəlləşdirir və təbii ki, biz əziz xanımları gözəlləşdirməklə bərabər cavanlaşdırır. Odur ki, diqqətiniz məndə olsun, verilişin sonuna kimi izləyin və bugün o eksklüziv, fresh çayımı sizinlə paylaşacağım. Və istəyirəm keçək mövzumuza. Biz istəyirik bugün gigiyena ilə, təmizliklə, sağlamlıqla bağlı danışaq. Mən istəyirəm bütün qonaqlarımızdan elə soruşaq. Ümumiyyətlə, gigiyena qaydalarını necə riayət edirik? Elə istəyirəm Rafiq müəllimlə başlayaq. Çox sağ olun. Bizim şirkət Kimberly Clark şirkəti artıq illərdir gigiyena sahəsində mütəxəssisləşir demək ki, olar ki, 150-dən çox yaşı var şirkətin özünün və bizim gigiyenik məhsullar 2 dənədir Azərbaycan bazarında, brendlərin ikisi. Biri Huggies-dir, uşaq bezi tərəfindən, bir də Kotex qadın bezi tərəfindən. Əlbəttə ki, gigiyena bizim üçün çox önəmlidir və gigiyenanın insan həyatındakı rolu da çox önəmlidir. Çünki artıq zaman keçdikcə
bunun fəsadlarını daha çox görməyə başladığımız üçün demək olar ki, gigiyena ətrafında bir çox suallar da bizə gəlir ki, bunun nə kimi fəsadları ola bilər, bu qarşılaşdığımız fəsadların bu istifadə etdiyimiz bezlərlə və ya istifadə etdiyimiz bu gigiyenik məhsullarla bir əlaqəsi varmı? Bunun da hamısının araşdırılması aparılır. Bunlar hətta belə deyim ki, qlobal şirkətlərin hamısı Ümumdünya Səhiyyə Təşkilatlarıyla işləyir. Onlardan gələn tələblər və təkliflər dolayısıyla biz artıq innovativ yeni texnologiyadan istifadə edirik ki, həmin o neqativ təsirləri insan bədəni aradan qaldıraq. Məsələn, hansı bir məhsuldur ki, hal-hazırda bizim bazardadır və fərqlidir? Uşaqlar bizim gələcəyimizdir. Yəni əminəm ki, hər bir valideyn üçün uşaq hər şey deməkdir. Biz onlar üçün özümüzdən bəlkə bəzi şeyləri kəsərik, amma onlara ən yaxşısını verməyə çalışırıq. Uşaqlar üçün uşaq bezi seçimi. Yəni bu anaların bizə ən çox verdiyi suallar əsas da ilk dəfə ana olan olacaqlar. Yəni ikinci, üçüncü dəfə ana olanların biraz təcrübəsi olur bu işdə, amma ilk ana olanlar tamamilə marketə gedirlər, necə seçəcəyini də bilmirlər. Çünki bir sürü brend var, fərqli çeşid var, amma bunların hansı doğru seçimdir, onu əlbəttə ki, biz də başa düşürük ki, çətindir. Amma bunu seçmək üçün də ilk növbədə hər bir ana məncə araşdırmalıdır, arxasında duran şirkəti və brendin özünün sertifikatlaşdırılıbmı bu brend. Bu üç övlad fərqli yaşlarda, bunların psixoloji tərbiyəsi necədir? Siz cəmiyyətə adaptasiyaları necədir? Mən istəyərdim bir ana kimi, siz həm iş xanımısınız, həm aparıcısınız, həm də gözəl anasınız. Övladlarımın psixologiyası, əlbəttə ki, onlar hər birisinin yaş fərqləri var. Oxuduqları məktəb, təhsil aldıqları bağça, müəllimlər, dayələri, nənələri, hər birisinin özlərinin psixologiyası var, hər birisinin özlərinin tərbiyə metodları var və hər birisi də belə buna tək ana gözündən baxmaq düzgün olmaz bugün. Çünki bizim övladlarımızın çox hissəsi məktəbdə və ya bağçada, hazırlıq məşğələlərində keçir deyə, ona görə orada qarşılaşdığı insanlarla, onların o mühitdə olduqları ünsiyyət əsas götürülməlidir. Yəni evdə əlbəttə ki, biz evdə olanda hamımız özümüzü ideallaşdırırıq, super göstəririk, amma uşağın həqiqətən də cəmiyyətdə necə özünü aparması yad bir mühitə düşən zaman görünür. Yəni uşağın psixoloji vəziyyəti də həmçinin bugün televiziyada və telefonlarda baxdıqları verilişlərdən, baxdıqları cizgi filmlərdən çox asılıdır. Çünki orada şuuraltına belə 25-ci kadr deyirlər də, elə şuuraltı uşaqlara elə bir mesajlar göndərirlər ki, onlar hətta bir müddətdən sonra çimmək belə istəmirlər. Əgər bu gün əziz analar, siz övladlarınızda görürsünüzsə ki, məsələn, ayaq yoluna getmək istəmirlər və yaxud da ki, çimməkdən imtina eləyirlər. Mütləq psixoloqa müraciət etmək lazımdır. Mütləq məktəb müəllimi ilə, bağça müəllimi ilə, oradakı psixoloqlarla əlaqə saxlamaq lazımdır. Çünki bunun səbəbi bilinməlidir. Yeri gəlmişkən, Rabitəli Nitq Mərkəzinin rəhbəri İlay xanım bugün qonağımızdır. Keçən efirdə də biz artıq vurğuladıq ki, telefonla, qadrıqlarla olan uşaqlarda nə dəyişiklik var? Zəhra xanımın sözünə qüvvət, müasir dövrdəki uşaqlar əvvəlki uşaqlardan çox fərqlənirlər. Yəni, bir çox şeylər onların psixoloji inkişafına həm ləngidə bilər, həm də daha aqressiv olaraq onların inkişafını belə deyək, aqressiv olaraq təqdim edə bilər, sürətləndirə bilər. Məsələn, son dövrlər uşaqlarda belə bir problem yaranır, reaktiv bağlanma pozuntusu. Bu da nə ilə əlaqəlidir? Bu da həmçinin onların həm belə deyək ki, inkişafında, həm gigiyenasında, həm gələcək inkişafına çox böyük stoplar yaradır, belə deyək də. Müasir dövrdə əvvəllər necə idi? Uşaq dünyaya gəlirdi, müəyyən bir dövr mütləq ki, o uşaq ana qucağında böyüyürdü. Həm emosional baxımdan, həm psixi inkişaf baxımdan, həm fiziki inkişaf baxımdan, yəni ana qucağında o uşaq anası ilə birlikdə böyüyürdü. Ananın nəfəsi ilə, ananın sevgisi ilə böyüyürdü bu uşaqlar. Hətta onu da vurğulamaq istəyirəm, İlay xanım, uşaq əvvəllər doğulanda, doğularkən uşağı ana ilə bir təmasda olur da, bunlar deyirlər tibdə imprinting. Yəni, bunlar bir-birinə təmasda olur. Bəli, bax, elə o gözəl dövrü mən elə biləm ki, Leyla xanım yaşayır. Düzdürmü Leyla xanım? Bəli, bəli. Yaşayıram. Mən də bütün qonaqlarınızı salamlayıram. Çox gözəl mövzudur. Düşünürəm ki, hal-hazırda bütün xanımların qulağı bizdədir. Çünki bu mövzular, belə deyim, həm də çox aktualdır. Mən övladlarımla çalışdığım qədər çox vaxt keçirdirəm.
birinci övladımın da dayəsi olmayıb, nənələr sağ olsun. Təbii ki, mənim işlərim çox olur, tədbirlər, məclislər. Amma yenə də həmişə kömək çatdırırsınız, ediblər. evladınızla təmasda olursunuz. Bəli, axşam özüm yatızdırıram, yeməklərini özüm yedizdirirəm. Hətta özüm harasa gedəndə özüm hazırlayıb gedirəm. Bax, elə yeri gəlmişkən yeməklə bağlı, bugün bizim mətbəximiz var. Hər zaman olduğu kimi Şəfalı Həyat verilişində bizim mətbəximiz varsa, deməli faydalı məsləhətlərim də var. Bugün də qonaqlarıma xüsusi belə Şəfalı Cake and Cateringdən təşəkkür edirəm bütün komandıma. Başda da mənim şef poverim, şefim Murada təşəkkür etmək istəyirəm. Bax, belə gözəl, dadlı, dietik, şəkərsiz, unsuz belə bir deserti bugün qonaqlarıma hazırlayıblar. Elə biraz da mən bura qoyum. Düzdür, biraz diyetadayıq, ancaq dadına. Amma sən deyim ki, dietikdir. Hiss olunur. Bəli, dietikdir. Yəni burada çox gözəl görsənir. Burada istifadə etdiyimiz badam unudur, şəkər yoxdur. Yəni bu hamısı tam glutensiz istifadə olunan bir desertdir. Sizə gözəl bir çay dəmləyəcəm. Elə yeri gəlmişkən mən istəyirəm Leyla xanım keçsin ifasına. Mən isə sizə gözəl, ekskluziv, fresh anti çayımı dəmləyim və ondan sonra keçək şirniyyatımızla çayımızı içək və davam edək. Senden önce ne vardı unuttum. Dönüp geçmişe bir de bakmadım. Senden önce ne vardı unuttum. Dönüp geçmişe bir de bakmadım. İndi bana acı olan dünyada yalnız sensen. Yalanım yok sözlerimde, gözlerimden görürsen eşki. Senin taraftan sevilmeyi güzel. Farklıdır her şey çok özel. Sen olan ömrü yaşamak güzel. Bana senin varlığın yeter. Senin taraftan sevilmeyi güzel. Farklıdır her şey çok özel. Sen olan ömrü yaşamak güzel. Bana senin varlığın yeter. Senden önce ne vardı unuttum. Dönüp geçmişe bir de bakmadım. İndi bana acı olan dünyada yalnız sensen. Yalanım yok sözlerimde, gözlerimden görürsen eşki. Senin taraftan sevilmeyi güzel. Farklıdır her
Teşekkür edirəm Leyla xanım. Çox gözəl bir enerji verdiniz. Artıq burada bir başqa bir aba yarandı. Zəhra xanım öz fəaliyyətini, öz məharətini göstərir. Onu da deyim ki, Zəhra xanım çox gözəl bir evdarlığı var. Əl işləri də gözəldir, özü də gözəldir. Bu artıq onun çayı oldu. Mən fikirləşdim ki, mən eləyim. Görürəm ki, yox, Zəhra xanım artıq bəli, soyuq havanın gözəl çayıdır. Mən tərkibini istəyirəm vurğulayam. Zəhra xanım hazırlayana kimi. Tərkibində deməli yaşıl çay, melisa çayı, o melisanın otları, yaşıl çay, sonra misir çayı. Dediyim kimi, demək tərkibində yaşıl çay, melisa çay, misir çay, nar, alma, yaşıl və sarı, portaqal, mandarin, bir də feykua. Baxın. Zəhra xanım, əllərinizə sağlıq. Çox gözəl çay, bax, qıpqırmızı. Həm vitaminli, həm enerji verici, həm tonus verici, həm də təbii ki, anti-age. Bütün xanımlar necə olmaq istəyir? Gözəl. Yeri gəlmişkən, elə qışda bunu gözəl dəmləyirsiniz. Bunu da unutmuşdum. Kim ki, axşam deyir ki, mən yemək istəyirəm. Yemək, yəni atışdırıram, soyuducunu açıram, şirinyat axtarıram, meyvə axtarıram. Bax, onlara çox gözəl, sözün əsl mənasında ha. Bunu dəmləyirsiniz, axşam bütün yemək istəyiniz gedir. Gözəl dəmləyirsiniz, televizora da qoyursunuz, şəfalı həyata baxırsınız. Təbii ki, şəfalı həyat günortadır, amma günorta da içə bilərsiniz. Hətta YouTube kanalımızda da baxa bilərsiniz, Instagram səhifəmizdə də baxa bilərsiniz. Və Zəhra xanım çox gözəl çay dəstgahı hazırlayır. Mən də ona kimi təşəkkür edirəm. Qonaq getdiyin yerdə insan gözləməməlidir, kimsə qulluq eləsin. Zəhra xanım həmişə bizə də gələndə özü birinci mətbəxə keçir, başlayır hazırlan. Çox sağ olun Zəhra xanım, əllərinizə sağlıq. Mən istəyirəm bizim qonağımıza növbəti sualı da verim. Sizin məhz o bezləriniz, məhz uşaqlar üçün istehsal olunan yeni bezlər, premium bezlər sayılır. Onlar məhz bambukdandır. Bunun özəlliyi nədir? Və hətta İlahi xanımın da mini bağçası var. Yəqin ki, sizə də faydalı olurlar. Leyla xanımın gözəl balası var. Ona da faydalı olurlar. Zəhra xanım artıq uşaqları böyüyür. Amma yenə də. Buyurun, Rəfiq bəy. Mən istəyirdim bir balaca şeydən başlayayım. Necə seçim etməyi var, ondan sonra artıq bütün etaplara keçərdik. Seçimdən önəmli məqam, analar rəfin qabağına gedirlər, uşaq bezləri görürlər. Uşaq bezlərinin brendləri müxtəlif ola bilər, amma bütün brendlər o demək deyil ki, bunlar sertifikatlaşdırılıb və ya bütün brendlərin istənilən ya da tələb olunan bütün o tələblərə cavab verə bilir. Bunu bir ilk öncə araşdırmaq lazımdır. Yəni, Huggies bezləri demək olar ki, bu sertifikatların hamısından keçib. Bu sadəcə Azərbaycanda deyil, dünyanın 160-170 ölkəsində satılır bu bez. Yəni, qlobal bir bezdir. Və burada əsas seçim nədir? Özəlliklə yeni doğulan körpələrdə. Uşaq bezi nəfəs alan olmalıdır. Uşaq bezi 100% təbii, natural xam mallardan istifadə olunmalıdır. Hava keçirməlidir. Eyni zamanda hopdurucu gücü çox yüksək olmalıdır. Bunlar hamısı bir yerdə olanda uşağa çox daha rahat özünü hiss elətdirir. Uşaq rahat olanda nə demək? Bu o deməkdir ki, ananın özü də rahatdır. Ana rahat olanda ailə rahat olur demək olar. Çünki biz bilirik ki, evdə ana narahat olanda evdəki bütün digər evin fərdləri artıq o narahatçılıqdan bir növ etkilənir və o da rahat olmur. Bizim belə deyim, şirkətin istəyi odur ki, analar öz qucağından sonra, yəni ən güvəndiyi yer o bez olsun ki, o bezdə əmin olsunlar ki... Nə görə slogan var, xoşuma gəldi. Haqq qucaq demək ingiliscəsində, oradan gəlir ki, yəni rahat olsunlar ki, ana qucağından sonra ən rahat yer həmin o bezdir. Bezlərlə bağlı hətta belə bir qısa mif də var ki, mif deməyim də söz dolaşır, bizə də çox bununla bağlı müraciət gəlir ki, bəs özəlliklə də oğlan uşaqlarında sonsuzluq yarada bilərmi bu bezlər? Belə elmi araşdırması bunun yoxdur açığı, yəni bununla bağlı heç bir elmi araşdırma olmuyor, amma sadəcə uroloqlarla danışılanda onlar onu deyirlər ki, bezlər əgər hava keçirən olmasa, içəridə parnik effekt əmələ gəlir. Və o parnik effektindən də demək olar ki, o uşaqlarda bir növ tetikləyə bilər də bu şey. Yəni əgər düzgün seçilməsə bezlər, hava keçirən olması çox önəmlidir. Ondan sonra uşaqların, özəlliklə yeni doğulan körpələrin dəriləri yetişkinlərlə müqayisədə 20-30% daha incə olur. Bu incəliyin qarşısında o deməkdir ki, bunlar kənardan gələ biləcək hər türlü şeyə, negativ bir şeyə çox həssasdırlar. Qızartıya da, göbələk xəstəliyinə qədər gəlib çıxarda bilər. Bu bezlər onun üçün də 100% ya bir yumşaq olmalıdır, bir də natural olmalıdır.
Bizim bu pandada, yəni bu elə belə seçilməyib bu panda şəkli orada və eyni zamanda nature made bambuqdan olmağı. Bütün bunlar nəzərə alınaraq, yəni bambuğun tərkibindəki liflərin o uşağa verə biləcək ən yaxşı necə deyim, keyfiyyətdə olduğu üçün bunlar seçilib. Həmin bu bambuq liflərinin nə özəllikləri var? Bambuq lifləri bir kərə antibakterialdır. Özündə heç bir zaman bakteriya saxlamır. Və bu da ki, uşağın heç bir zaman bakteriya ilə təmas olmayacaq. İkincisi, çox hava keçirəndir. İçəridə hava sirkulyasiyasını çox rahat şəkildə həyata keçirir. Üçüncüsü, bambuq lifləri özündən 3-4 dəfə daha çox su hopdura bilir. Bu da hopdurucu gücünün çox olmağıdır. Bir də hipoallergendir. Yəni uşaqlarda özəlliklə də xüsusi bəzi uşaqlar var ki, allergiyaya çox həssasdırlar. Onlar üçün həmin bu bezlər çox idealdır. Və bir də ən önəmli tərəfi var ki, bunu artıq son vaxtlar bizə bununla bağlı çox müraciət gəlirdi ki, bunlar çox incə bezlərdir. Yəni heç bir zaman altdan görünmür. Bu incə məqamda saxlayaq və keçək reklamlara. Reklamlardan sonra bu mövzuya qayıdacağıq. Sağlam qidalanma hardadır? Təbii ki, Şəfalayat Coffee and Healthy Food'da. Hər ay burada gözəl xanımlarla bərabər həm seminarlar keçiririk, həm maarifləndirici məlumatlar veririk və təbii ki, sağlam qidalanırıq. Sizi də dəvət edirəm, bizim məkanımıza gələsiniz. Rabitəli Nitq Reabilitasiya Mərkəzinin mini bağçası. Xüsusi qayğıya ehtiyacı olan uşaqların fərdi ehtiyaclarını nəzərə alaraq hazırlanmış müasir, təhlükəsiz və emosional inkişafları üçün nəzərdə tutulan təhsil sistemidir. Bağçamızın əsas məqsədi isə övladlarımızın sosial, fiziki, emosional və intellektual səviyyələrini, bacarıqlarını üzə çıxarmaqdır. Onu da qeyd edim ki, burada mini bağçamızda hər bir uşaq üçün fərdi özəl proqram hazırlanır. İnklüziv məktəbə hazırlıq qruplarının əsas məqsədi uşaqları məktəb mühitinə emosional və akademik baxımdan tam hazır etməkdir. Həmçinin kollektiv fəaliyyətdə birgə iştirak kimi sosial bacarıqları formalaşdırmaqdır. Dişlərə qulluq ilk öncə dişləri düzgün fırçalamaqdan başlanılır və bildiyimiz kimi səhər bu yeməyindən sonra və axşam yatmazdan əvvəl icra olunmalıdır. Sağlam diş, parlaq rəngli, səthi hamar və təmiz olmaqla yanaşı, həm də sağlam damağa malik olmalıdır. Ağız boşluğunun sağlamlığı ümumi orqanizmimizin sağlamlığının ayrılmaz bir hissəsidir. Sağlam dişlər gözəl gülüşün aynasıdır. Çalışın dişlərinizi sağlam saxlayın. Şəfalı Həyat Coffee and Healthy Food'un baş sponsorluğu, həkim stomatoloq Məmməd Əsədovun xüsusi sponsorluğu, Rabitəli Nitq Reabilitasiya Mərkəzinin sponsorluğu ilə davam edir.
üzdüler ama ayırmadı bizi mesafeler. Və əsl musiqi budur. Leyla xanım, yeri gəlmişkən bir sual yarandı. Bütün müğənnilər deyirlər ki, mən istəmirəm ki, evladım sənətdə olsun. Və siz necə istəyərdinizmi evladınız sizin yolunuzu davam etsin? Mənim düşünürəm ki, bir ana olaraq heç bir qadağam olmaz. Çünki uşaqlarımın indidən fikirlərinə qarşı düzdür, mənim oğlum çox sərbəst uşaqdır. Məsəl üçün 5 yaşı var, öz qərarlarını özü bildirir. Deyir ki, mən bu gün nə etmək istəyirəm, mən də onunla razılaşıram. Belə fikir mübadiləsi ilə bir məxrəcə gəlirik. Heç vaxt mən düşünürəm ki, qadağam olmaz. Çünki mənim də üzərimdə anamın belə bir qadağası olmayıb. Çünki uşaqlıqdan mən bu sahədəyəm, elə həmişə tədbirlər, dövlət televiziyasında aparıcılıqla məşğul olmuşam. Uşaq bezlərinin ortalama, hətta belə bir statistikasını çıxardıblar ki, bir uşaq 3 il ərzində ortalama təxminən 10 min ədəddən çox uşaq bezi istifadə olunur bu periodda. Yəni düşünün, 10 min ədəd bez demək olar ki, 24 saat bəzən uşağın bədənindən birbaşa təmasdadır. Bu da bunun tərkibində əlbəttə ki, kimyəvi maddələr var. O kimyəvi maddələrin yan fəsadları mütləq olur. Bu da qızartı, səpki, qıcıqlanma verə bilər. Bəli. Bunların qarşısını almaq üçün də əlbəttə ki, bu maksimum dərəcədə elə bir bez seçilməlidir ki, o kimyəvi maddələr minimum olsun. Tərkibində xlor olmasın, tərkibində lateks olmasın. Bunlar... Bəs onu necə seçək? Bax, buna əl çatıcıdırmı? Biz harı getdik, ana necə onu seçsin, necə onu tapsın? Yəni bu bölgələrdə, rayonlarda, Bakıda, harda bunlar var? Yəni hər kəs məsələn getdi, onu tapdı, aldı, yoxsa əl çatmazlar? Söhbət bizim bezlərə gəlirsə, bizim Azərbaycanın hər tərəfində var. Yəni, bütün satış nöqtələrində var. Bu sadəcə market deyil, aptekdə olsun, ən balaca marketdə belə getsə, bizim bezlər hər yerdə əl çatanlar var. Sadəcə araşdırma etmədən də bunu yenə deyirəm, mümkün deyil. Yəni biz necə bir qidanı alanda içini, bir tərkibini oxuyuruq, baxırıq. Bunun xüsusən də son dövrlərdə hər kəs araşdırır ki, tərkibində palma yağı olmasın da. Həmin şey bez üçün də keçərlidir. Bu bezin biz əgər arxasında duran şirkətin və tərkibini araşdırmasaq, biz də nə gəldi onu seçəcəyik və sonuçta da fəsadlarla da qarşılaşmaq olacaq da bundan. Rafiq müəllim, yaxşı ki, sizin kimi mütəxəssislər var, ekspertlər var. Və istəyirəm keçid alaq İlahi xanımın sualımıza. İlahi xanım, inkişafda ləngimə varsa, buna ola bilər psixoloji və motorikada və s. belə bir inkişaf ləngimələri varsa, bunu vaxtında biz analar, biz valideynlər görməsək, bunu aradan götürməsək, hansı fəsadlar verə bilər? Sualınıza görə təşəkkür edirəm. Valideynlər əgər övladlarının sualınız belə olur ki, inkişafında nələrə boşluq versələr, hansı fəsadlarla rastlaşarlar? Fəsadlar odur ki, əgər hər hansısa bir inkişaf ləngiməsi vaxtında üzərinə, necə ki biz xəstələnirik, üzərinə vaxtında düşməsək, bunun fəsadları ağırlaşmalar olur. Eynən də uşaq inkişafında. Əgər bir uşaq vaxtında nitqini, dilini açmayıbsa, danışmağa başlamayıbsa, bu onda müəyyən bir mərhələdə artıq aqressiyanın, davranış pozuntusunun olmağına gətirib çıxara bilər. Və yaxud da uşaq danışmağa başlayıb kəkələməklə danışırsa və bu məktəbə gedəndə təbii ki, bu uşaq nə olacaq? Kompleks yaşayacaq, özgüvəni aşağı düşəcək, danışmaq istəməyəcək, sosiallaşa bilməyəcək. Yəni müəyyən bir fəsadlar var ki, mütləq ki, bunu valideyn əvvəldən bilməli və üzərinə düşən vəzifəni yerinə yetirməlidir. Və yaxud da ki, bayaqların Zəhra xanımın dediyi kimi, uşaqlar telefona baxırlar, televizora baxırlar, müxtəlif oyunlara baxırlar və bu oyundan sonra onlarda müxtəlif pis davranışlar ortaya çıxır. Valideyn bunu vaxtında üzərinə düşməsə, yəni bu böyük yaşlarda keçid dövründə çox böyük bir psixoloji travmalara, psixoloji bir davranış pozuntularına gətirib çıxarır ki, bunu sonradan aradan qaldırmaq üçün həm uzun zaman vaxt alır, həmçində bəzən heç aradan qaldırmaq mümkün olmur. Amma nə ki, vaxtında üzərinə düşülürsə, erkən müdaxilə olunursa, onun qarşısı vaxtında alınırsa, nəticəmiz də çox gözəl olur. Sonra son zamanlar valideynlər çox uşaqları qidalandırarkən, yemək verərkən telefon qarşısına oturub yedizdirirlər ki, uşaq telefona baxsın, qidalansın. Bu da bir mənalı şəkildə uşaqlar onu şuursuz, anlamsız, qavramsız. Nə bunlarda dad reseptorları formalaşır, nə yedi çeynəmə funksiyası inkişaf edir bunlarda. Sadəcə olaraq qidanı qoyurlar, udurlar. Müasir dövrdə bizim rastlaşdığımız ən çox problem, o dediyim bayaqki davranış problemi nədir? Valideyn uşağa bütün azadlığı verir. Yəni, mənim uşağıma yox demək olmaz. Olmaz o işitməsə mənim uşağın psixikası pozular, travmalar. Amma məhz travma həmin dövrdən valideyn övladına verir. Hansı layihə ilə efirə gəlmək istəyirsiniz?
hansını məhz efirə qayıdarsınız və nəyə görə? Mən düşünürəm ki, o suala olar cavab verməyim. Yəni Elə cavab verin. Layihə barədə bu dəqiqə heç nə deyə bilmərəm, çünki bütün layihələrim spontan şəkildə məndə yaranır. Yəni özün bilirsən ki, hətta bu verilişi biz Şafa xanımdan 7 il bundan öncə. Bəli, 7 il bundan öncə manifestləmişdik və özümüz üçün məqsəd qoymuşduq və mən çox sevinirəm ki, ətrafımdakı olan insanlar, xanımlar məqsədlərinə nail olurlar, işgüzar olurlar, həm ana kimi, həm iş sahəsində, həm ailədə kompleks şəklində. Biz əslində bizim xanımlar həqiqətən çox dəyərli xanımlardır və layihəni heç nə deyə bilmərəm bu barədə. Amma xanımlara aid bir layihədir, yoxsa uşaqlara? Nəsə belə bir fikriniz var amma. İnşallah Tam da olmasa bir ipucu. İnşallah olan kimi birinci sən biləcəksən Şafa. İnşallah uğurlu olsun. Hansı bir layihə imza atırıqsa mənim əzizlərim, əziz xanımlar. Zərrə xanım çox gözəl vurğuladı ki, Azərbaycan xanımlar ən gözəl xanımlardır. Azərbaycan xanımları ən gözəl analardır və həyat yoldaşlarıdır. Mənim təklifim var Leyla xanıma. Elə bugün Şəfalayət verilişində istəyirəm Leyla xanıma təklif edim ki, biz onu başlayaq. Bir əzdə arıqladaq. Bəli, bəli. Və 2026-cı ildə ilk efirlərin birində Leyla xanım yenə də çıxsın bizim efirimizə və o gözəl nəticəmizi burada göstərsin. İnşallah. Çünki mən ana olandan sonra həmişə 1-2 il, 1 il belə mənə müddət lazım olur ki, mən çəkimə düşüm. Çünki mən həmişə hardasa 60-65 belə həmişə çəkidə olmuşam. Ən kiçik çəkimiz neçə olub? 20'li yaşlarımda 55 olmuşam. Yəni istəyirsiniz 55 kiloda olmaq? Mən həmişə yəni incə qız olmuşam. Ancaq bu çəkilərimdən də 55 kilo olmaq istəyirsiniz? Yəni olar. 55 inanmıram. Ancaq 55 kilo olmaq istəyirsiniz? Olar. Bəli, Leyla xanım qərar verdi. İnşallah. Artıq biz bugündən start veririk və Leyla xanım 20 yaşında olan çəki 55 kiloya onu İnşallah. qaytaracaq. Görəcək Odur ki, inşallah. siz də bizi izləyin. Leyla xanım bir neçə aydan sonra 55 kilo məhz Şəfalı həyat verilişində. Çünki biz bilirik ki, uşaq yeni doğulanda daha çox hərəkətsiz olur. İlk bir iki ay o dönəmin bezinin və uşağın gözləntisi bezdən ta 2-3 yaşına qədər ki, etapdakı uşaq eyni şeyi istəmir, eyni şeyi gözləmir bezdən. Onun üçün də biz bütün bunları nəzərə alaraq istehsal edirik uşaq bezlərini. İlk etapda daha çox yatılı olur deyə onun qarşısını alır, sonra uşaq oturmağa başlayır, uşaq yeriməyə başlayır, uşaq atılıb düşməyə başlayır və bütün bu ehtiyacları qarşılasın deyə bezlər ona uyğun istehsal olunur. Hətta bizim tövsiyəmiz odur ki, bəlli bir etapdan sonra artıq uşaqda açıq o cırcırtı bezlər deyil də tuman bezlərindən istifadə etməyə başlasınlar. Çünki tuman bezləri artıq dünyada tendensiya da ona gedir, trend ona gedir bütün dünya ölkələrində. Tuman bezləri çox daha rahat olur. Uşağa daha biz necə hər bir bayaq siz də vurğuladınız ki, uşağa sərbəstlik vermək lazımdır. Tuman bezi o sərbəstliyi uşaqlara verir. Uşağın o sərbəstliyini qarşılayır. İstəyir yerisə, atılıb düşsə, hərəkət eləsə, həmin o sərbəstliyin hamısı uşağa verilir. Uşağı heç bir şəkildə incitmir, narahat etmir, səpki vermir. Və əlbəttə ki, burada yəni bütün tuman bezləri üçün keçərli deyil bu. Onda istifadə olunan o xam maddələr çox önəmlidir. Burada da biz bu hədiyyələri istəyirəm təqdim edim qonaqlarımıza. İlahi xanım, yəqin ki, sizin o mini bağçanızda ona ehtiyacı olan uşaqlar olacaq. Siz Rafiq bəy, sizə də təşəkkür edirəm. Bugün gözəl hədiyyələrinizə görə, faydalı məsləhətlərinizə görə hər kəsə faydalıdır. Amma Rafiq bəy məhz xanımlar üçün də xüsusi hədiyyələr gətirib, onları verilişdən sonra, efirdən sonra sizə də təqdim edəcəm və hər qonağıma ayrı-ayrılıqda təşəkkür edirəm. Və istəyirəm bugünkü make-up'ına görə və saç düzümünə görə mütəmadi keçən mövsümdən də mən Evita Gözəllik Mərkəzi ilə çalışırdım və Evita Gözəllik Mərkəzinə başda da Elnura xanıma dərin təşəkkürümü bildirmək istəyirəm və yeri gəlmişkən hal-hazırda Şəfalı Həyat Coffee and Healthy Food'dan möhtəşəm yeni il kampanyasına start vermişik. 2 kofe alana kurasan hədiyyə, 2 bizim dietik şirniyyatlarımıza alana belə gözəl bir çaydan çaylar hədiyyə. Eyni zamanda bizim
bizim lançlarımız, biznes lançları, şəfalı lançlar, şəfalı səhər yeməklər, isti yeməklər, salatlar və s. hər birində endirim kampaniyası keçərlidir. Odur ki, yeni ildə sən də gəl Şəfalı Həyat Coffee and Healthy Foodda öz şansını sına və verilişimizin sonunda Leyla xanımın gözəl ifasından Şəfalı Həyatdan sağollaşaq. Sağ olun, sağlıqla qalın. Mehribalık saadetli, mehribalık saadetli, saadetli yaşadalım. Ömrün şevki mehabbetli, ömrün şevki mehabbetli, mehabbetli yaşadalım. Ömrün şevki mehabbetli, ömrün şevki mehabbetli, mehabbetli yaşadalım. Üstümüzden geçti küley, üstümüzden geçti küley, şen zarafat şirin kelem. Biz mehriban aileyik, biz mehriban aileyik, gelin dostlar diyek güler. Biz mehriban aileyik, biz mehriban aileyik, gelin dostlar diyek güler. Abehte ver kaynana, ne durmusan dur oyna. Abehte ver kaynana, ne durmusan dur oyna. Abehte ver kaynana, ne durmusan dur oyna. Balam abehte ver kaynana, gözün aydın çok oyna. Yorulmayır bileği, yıkık evin direği. Devleti çok sözü az, dindirmesen danışmaz. Yorulmayır bileği, yıkık evin direği. Devleti çok sözü az, dindirmesen danışmaz. Abehte ver kaynana, ne durmusan dur oyna. Abehte ver kaynana, ne durmusan dur oyna. Abehte ver kaynana, ne durmusan dur oyna. Balam abehte ver kaynana, ne durmusan sen oyna. Sen benim dilberim ver gel, canımın cananesi ver gel. Sen benim dilberim ver gel, canımın cananesi ver gel. İki cihan serverim ver gel, derdimin dermanesi ver gel. İki cihan serverim ver gel, derdimin dermanesi. Ver gel, ver gel, ver gel, canımın cananesi ver gel. Ver gel, ver gel, ver gel, eşkimin dermanesi ver gel. Gözleri gül gülümdür ver gel, avazı bülbülümdür ver gel. Gözleri gül gülümdür ver gel, avazı bülbülümdür ver gel. Saçları sümbülümdür ver gel, derdimin dermanesi ver gel. Saçları sümbülümdür ver gel, derdimin dermanesi. Ver gel, ver gel, ver gel, derdimin dermanesi ver gel. Ver gel, ver gel, ver gel, eşkimin dermanesi ver gel. Şəfalı Həyat Coffee and Healthy Food'un baş sponsorluğu, həkim stomatoloq Məmməd Əsədovun xüsusi sponsorluğu, Rabitəli Nitq Reabilitasiya Mərkəzinin sponsorluğu ilə bitdi.